Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Həftə içi 5 gün ərzində biz sizinləyik, dəyərli izləyicilərimiz. Sağlam yaşamağa xoş gəldiniz. Bugün həftənin cümə günüdür. Bu deməkdir ki, bu həftəlik yekun proqramımızdır. Odur ki, diqqətiniz bizdə olsun. Biz bugün həm bariatrik cərrahiyyədən danışacaq, həm də tənəffüs yolları olan problemlərdən. Bugün hər iki həkim qonaqlarım çox dəyərli, çox savadlı və işlərinin peşəkarı olan həkimlərimizdir. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında çalışırlar. Daha ətraflı bizim anonslarımız da var. Gəlin onu izləyək. Daha sonra isə onları qarşılayacağam. Buyurun. Sağlam yaşamağın qonaqları Tibb Universitetinin tədris cərrahiyyə klinikasının bariatrik cərrahı tibb elmləri namizədi Elçin Abdina. Bu dəfəki mövzumuz bütün dünya əhalisi arasında sürətlə yayılmaqda olan piyələnmənin cərrahi müalicəsindən, bariatrik cərrahiyyədən olacaqdır. Və Tibb Universitetinin tədris cərrahiyyə klinikasının LOR şöbəsinin müdiri Murad Şıxəliyev olacaqlar. Bu dəfəki mövzumuz burun tənəffüsünün pozğunluqları və onun səbəbləri olacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Belə dəyərli izləyicilərimiz, anonsları bərabər izlədik və artıq xəbərdarıq ki, biz bugün yaxın bir saat ərzində nələrdən danışacaq və kimlər bizim proqramımızın qonağı olacaq. Suallarınız olarsa, bizimlə əlaqə saxlaya bilərsiniz. 404-11-79-də əlaqə nömrəmiz. Və vaxtı uzatmadan ilk qonağımı böyük bir sevincisi ilə təqdim etmək istərdim. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında fəaliyyət göstərən 2-ci cərrahi xəstəliklər kafedrasının asistenti, tibb üzrə fəlsəfə doktoru, beynəlxalq bariatrik və metabolik cərrahlar cəmiyyətinin üzvü ümumi bariatrik cərrah Elçin Abdinovdur. Gəlsin, gəlin. Xoş gəldin. Sizi görməyimə çox şadam. Necəsiz? Sağ olun, sizə gəlsin. Çox sağ olun, mən də yaxşıyam. Buyurun, zəhmət olmasa, əyləşin. Biz bugün bariatrik cərrahiyyədən danışacaq. Günümüzdə ən çox müzakirə olunan məsələlərdən və üst tutulan əməliyyatlardan biri də bariatrikdir. Hər halda düşünürəm ki, yaxın yarım saat ərzində bir çox məqamlara toxunacaq ki, bizim dəyərli izləyicilərimiz də yararlansın. Bir də sizin dilinizdən öyrənək. Ümumiyyətlə, kimlər bariatrik cərrahiyyədən yararlana bilərlər? Çox sağ olun dəvətinizə görə. Buyurun. Təşəkkür edirəm səhər. Bariatrik cərrahiyyə piyələnmənin cərrahi müalicəsindən bəhs edən bir sahədir və hər başdan qeyd etmək yaxşı olar ki, günümüzlə ayaqlaşan bir sahədir. Nədən? Çünki bütün dünyada, artıq ümumi dünya səhiyyə təşkilatı tərəfindən həyəcan tədbiri çalınıb. 21-ci əsr piyələnmənin dırnaq arasında belə desə, epidemiyası vəziyyətində çatmış bir vəziyyətə çatıb və bu yüzdən də çox aktual bir problemdir. Yəni, dünya əhalisi arasında sürətlə artmaqda olan bu problem, piyələnmə xəstəliyi bir sıra qabaqcıl ölkələr, məsəl üçün Amerika Birləşmiş Ştatlarında əhalinin 55%-dən artığında bu problemlə yaşamaqdadır. Və sözsüz ki, digər ölkələrin statistikasına baxdıqda hər 10 nəfərdən 3-ündə piyələnmə xəstəliyinin olduğu artıq müəyyənləşdirir. Bu baxımdan da bu günümüzün çox aktual bir problemidir və bununla mübarizədə bütün səhiyyə təşkilatları mənə belə gəlir ki, ciddi mübarizə aparmalıdır. Bizdə necədir vəziyyət? Var mı müəyyən bir rəqəmlər? Əhali arasında aparılan statistika nəticəsində hardasa əhalinin 30%-ə qədərində artıq çəkib piyələnmədən əziyyət çəkdiyi. Bu da ciddi bir rəqəmdir. Bəli, ciddi bir rəqəmdir. Bu həm ciddi tibbi, sosial və iqtisadi bir problemdir. Yəni bu həm iqtisadiyyata, həm sosial olaraq, həm də tibbi olaraq əhali arasında çox ciddi problemlərin yaranmasına səbəb olur. Kimlər piyələnməyə məruz qalıb? Sualına gəldikdə isə, yəni gündəlik həyatımızda gördüyümüz hər kök, şişman insan piylənmiş hesab olunmur. Yəni, piylənmə bir xəstəlikdir. Yəni, artıq çəki ilə piylənməyə səhv salmaq olmaz.
piylənmə mürəkkəb patogenezə malik olan bir xroniki bir xəstəlikdir. Və bunu müəyyən etmək üçün Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təklif olunmuş üsuldan, yəni bədən kütlə indeksinin təyin olunması vasitəsilə təyin olunur. Bunu əslində heç həkimə getmədən özümüz də ev şəraitində ölçə bilərik. Hər bir kəs bunu çox asanlıqla təyin edə bilər. Bunu müəyyən etmək üçün bədən kütləsini boy hündürlüyünü kvadratına bölməklə əldə etmək olar. Əgər tutaq ki, bir şəxsin boyunun hündürlüyü 1.70-dirsə və çəkisi 100 kq-dırsa, demək burada artıq ikinci dərəcəli piylənmədən söhbət gedir. Yəni, bədən kütlə indeksi 35-ə bərabər olacaqdır. 18-25 arası olanda bədən kütlə indeksi bu zaman normal çəkili hesab olunur şəxs. 25-30 arası olanda bu şəxslərdə artıq çəki hesab olunur. Yəni, piylənmə yox. 30-dan yuxarı olduqda isə piylənmə xəstəliyinə qədəm qoymuş hesab olunur. 35-40 arası ikinci dərəcəli piylənmə, 40-50 arası tibdə buna morbid piylənmə deyilir. 50-dən yuxarı olduqda isə supermorbid piylənmə adlanır. Yəni, bu daha ağır metabolik xəstəliklərlə müşahidə olunur. 35 bədən kütlə indeksi 35 olan şəxslər, yəni misal üçün göstərsək, bədən kütləsi 95 olub, boyunun hündürlüyü 1.65 olan şəxslərə aid. Yəni, burada artıq piylənmə, ikinci dərəcəli piylənməyə qədəm qoymuş hesab olunurlar. Çox maraqlıdır ki, bir fikir söylədiniz, hər kök insanda piylənmədən əziyyət çəkmir. Əslində, bizim də ətrafımızda elə insanlar var. Baxırsan ki, orta boyludur, çəkisi yetərincə var, amma çox çevikdir, çox plastikdir. Hətta mən bəzən idmana gedəndə, oradakı yanaşı digər dostlarımın arasında baxanda, sanki onların arasında dayananda mən daha zərif görsənirəm, amma onlar mənə daha plastikdirlər, daha çevikdirlər, daha hərəkətlidirlər. Və çox maraqlıdır ki, bugün piylənmədə çox insanlar əziyyət çəkir və əlbəttə ki, istənilən halda ən son müraciət etdiyimiz məsələ sırf cərrahiyyə müdaxiləsi olur, elə deyilmi? Ona qədər xüsusi bir pəhriz saxlanmalıdır, bəlkə də müəyyən bir çox insanlar həblərdən istifadə edirlər. Əslində, bayaq da verilişdən əvvəl biz bu mövzuya toxunduq ki, həbləri istifadəsində mən şəxsən qarşıyam. Çünki həmin həblərin, ola bilsin ki, bir müddət ərzində bizim müəyyən çəkimizi atır, amma sonradan onun sonucu nə olacaq, o bəlli deyil. Bax, o məncə çox təhlükəli bir məqamdır ki, ümumiyyətlə, aldığınız o həblərin anotasiyasını mütləq oxuyun ki, bunun içində nələr var və bizim orqanizmimizə nə kimi təsir göstərə bilər. İstər çaylar olsun, istər həblər olsun və bir də kompleks şəkilində xüsusi belə bir firmalar var ki, onlar düzdür, yəni televiziya vasitəsilə reklam eləmirlər, amma çox yaxşıdır reklamları işləyir və o qədər ucuz deyil onların məhsulları. Müəyyən içkilərdir, doğrudur. Kokteyllərdir ki, güya bu çox %100 təbiidir, heç bir orqanizmə ziyanı yoxdur, amma yəni, kim həmin o məhsulları gedib də laboratoriyaya verib, onun həqiqətən də daxilində nəyi olub-olmadığını aşkar edib? Bu, biraz sual altındadır. Ümumiyyətlə, belə götürsək, 1991-ci ildə Amerika Birləşmiş Ştatlarında Beynəlxalq Sağlamlıq İnstitutunun son konsensus qərarları var. Və o qərarda aydın şəkildə göstərilib ki, əgər bir insan bədən kütlə indeksi 35-dən yüksəkdirsə, yəni bu insanda piylənmə başlayıbsa, bu insanda bariyyatlik cərrahi əməliyyatı yeganə çıxış yoldur. Yəni, sizin qeyd etdiyiniz idman, pəhriz, dərman müalicəsi və digər metodlar burada effektsiz olacaq. Alınan nəticə, yəni artıq çəki ilə piylənməni səhv salmaq olmaz. Əgər bir şəxsdə artıq çəki, 5-10-15 kg artıq çəki varsa, bəli, burada nəticə əldə eləmək olar. Yox, əgər insana piylənməyə qədəm qoyubsa, onun bədən kütlə indeksi 35-dən yuxarıdırsa, burada heç bir terapevtik, konservativ, idman, pəhriz metodları ilə heç psixoloji təsirdə kömək etməz o zaman. Nəticə əldə olunmayacaq. 95% hallarda nəticəsiz olacaq. Yerdə qalan 5%-də kimdəsə, belə deyək, nəticə əldə olunacaqsa, bu da çox qısa müddətli və effektsiz olacaqdır. Bu baxımdan yeganə hal-hazırda əlimizdə olan mübarizə metodu, belə deyək, çarə, bariyyatik cərrahi əməliyyatlardır və piylənmənin müalicəsində. Amma tutaq ki, kilo nə qədər olmalıdır ki, artıq müəyyən edək ki, hə, tutaq ki, yaxın gələcəkdə biz artıq əməliyyatxanaya getməliyik və bariyyatik cərrahiyyəni həyata keçirməliyik. Qeyd elədiyim kimi, bədən kütlə indeksi bütün dünyada bu əməliyyatlara götürülmədə standartlar var. Bədən kütlə indeksi 35-dən yuxarı olan və yanaşı metabolik xəstəliklə olan, yəni şəkərli diabeti, qaraciyər yağlanması
və oynaqlarında hansısa problem, tənəffüs çatışmaq olan xəstələrdə, yəni metabolik 1 və 2 xəstəlik varsa yanaşı, bu xəstələr əməliyyata götürülə bilər. Bədən kütlə indeksi 40-dan yuxarıdırsa, yəni misalda deyək, boyun hündürlüyü 165 cm, bədən kütləsi 110-dan, 120-dən yuxarıdırsa, artıq kiloqramdan yuxarıdırsa, bu insanlar bir mənalı olaraq bariatrik cərrahi mütəxəssisinə müraciət eləməlidir. Və burada da sözsüz ki, xəstə, hər bir xəstə müraciət eləyən kimi əməliyyata götürülmür. Onun bütün müayinələr aparılır, bütün orqan və orqanlar sistemi dəqiq araşdırıldıqdan sonra, bütün müayinələr aparıldıqdan sonra əməliyyat olunma qərarı verilir. Sözsüz ki, xəstələrin hər birini ilk növbədə pəhrizə münasibəti, pəhrizə çəki vermə qabiliyyəti necə olduğunu araşdırır. Çünki bayaq qeyd elədiyim kimi 95% hallarda bu effektsiz olur. 5% yenə də şansı ola bilər bu xəstənin. Ümumiyyətlə, tibbdə bütün yeniliklər çox çətinliklə qəbul olunur. Lakin bugün bütün dünyada sübut olunub ki, piyələnmənin yeganə çıxış yolu bariatrik cərrahi əməliyyatlardır və bu artıq bütün dünyada müzakirə olunmur. Sadəcə olaraq müzakirə olunan tərəfi əməliyyatların necə aparılması, hansı əməliyyatların icra olunması, hansı xəstələrin əməliyyata götürülməsi və əməliyyatdan sonraki baş verə biləcək problemlərin qarşısını qabaqcadan necə almaq. Yəni, bu da bugün müzakirə oluna bilən sahə bu ola bilər. O ki, qaldı bariatrik cərrahi əməliyyatı, bu artıq sübut olunur. Yəni, bu, belə deyək, məlumat xarakterlidir. Bu, aparılan bir sıra qabaqcıl ölkələrin, qabaqcıl tibb müəssisələrinin apardığı elmi tədqiqat təcrübələrinin nəticələrinə əsasən sübut olunub. Yəni, belə deyək, dünyada bu sahədə qabaqcıl ölkələrdən Amerika Birləşmiş Ştatları, Avropada İsveçrə bu sahədə daha qabaqcıl ölkələr hesab olunur və onların apardığı araşdırmalar bir mənalı şəkildə sübut edib ki, bəli, piyələnmənin müalicəsi yeganə, effektli, uzun müddətli qənaətbəxş nəticə verən müalicə metodu bariatrik cərrahiyyə metodudur. Bunu necə edirlər? 100 nəfər xəstə, piyələnmədən əziyyət çəkən xəstə müşahidə altına götürülür və 100 nəfər xəstə əməliyyat olunmuş, yəni bariatrik cərrahi əməliyyatı icra olunmuş xəstə müşahidə altına götürülür. Və bu 1 il, 2 il ərzində aparılmır, 10 illərlə aparılan nəticələrə əsasən əldə olunan, belə deyək, yekun olaraq əldə olunan nəticələrlə sübut olunur ki, bəli, piyələnmənin yeganə uzun müddətli, effektiv müalicə metodu bariatrik cərrahi əməliyyatlarıdır. Amma bu əməliyyatları əlbəttə hər kəs istəyər ki, zamanda qarşısı alınsın piyələnmənin, artıq çəkidən azad olsun və əməliyyata geçsin, sağ-salamatda əməliyyatdan çıxsın. Amma bu əməliyyatlar ətrafında da çoxlu miflər gəzir ki, söylüyürlər ki, görəsən, son 10 ili belə deyək də tamam olubmu həmin o əməliyyat keçirilən bir insan, onun aqibəti nə olacaq? Bəzən belə bir fikirlər yayılır ki, bu kimi əməliyyatları keçirilən insanlarda sonra onkoloji problemlər üzə çıxır. Bəziləri söylür ki, hətta bir neçə dəfə bu əməliyyata girmək də lazım ola bilər. Çünki bilmirəm, bu sırf beyinlə bağlıdır, bu psixoloji bir travmadır, yoxsa nəfsinə hakim olmamaqdan irəli gələn bir məsələdir. Mən əslində bir misal çəkə bilərəm. Bilməm, indi hal-hazırda məni izlər yoxsa yox. Dəyərli bizim sənətçimiz Elmir Ələkbərzadə. Çox insanlar düşünürdü ki, o da sırf bu əməliyyatın nəticəsində bugün öz çəkisini qoruyub saxlayır. Amma bu elə də deyil. Çünki özüm canlı şahidə olmuşam. Onun, əgər səhv etmirəmsə, yüzün üzərində idi çəkisi və həqiqətən də bir çox yanaşı xəstəlikləri var idi burada. Yüksək təzyiq var idi, şəkərli diabet xəstəsi idi. Amma sanki qarşısına bir gün məqsəd qoydu və həqiqətən də o məqsədinə, əgər səhv etmirəmsə, bir il ərzində çatdı. Bugün hardasa 52 kilodur və doğrudan da bir çox xəstəliklərdən də canını qurtardı, amma əməliyyatsız. Təbii ki, bayaq əslində dediniz ki, bəzən olur ki, əlbəttə psixoloji təsirin nəticəsində də istəyərik ki, əməliyyat olunmasın, amma bu çox hər insana keçərli olmaya bilər. Əgər siz də piyələnmədən əziyyət çəkirsinizsə və ümumiyyətlə bu sahə sizin üçün maraqlıdırsa, bizə zəng eləyə bilərsiniz. 404-1179 əlaqə nömrəmiz. Bizim dəyərli həkimimiz Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında çalışır. Elə bizim əməkdaşlarımız bir gün bu günlərdə onun qonağı olub, onun iş gününü görüntülüyüb. Biz sürətimiz var. Gəlin onu izləyək. Daha sonra söhbətimizi davam etdirəcək. Buyurun.
Xoş gəldiniz. Əgər bu dəqiqədən etibarən bizi izləyirsinizsə, sağlam yaşamaqdasınız. Biz bugün proqramımızın ilk yarım saatında bariatrik cərrahiyyədən danışırıq. Belə adı çəkdiyim əməliyyatla bağlı çox dəyərli bir həkimimiz bizimlə bərabərdir. Elçin doktor bizimlədir və qeyd edim ki, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında çalışır və bu əməliyyatları ilk icra edən dəyərli həkimlərimizdən biridir. Bugünə qədər bir çox əməliyyatları həqiqətən də uğurla nəticələnib və madam ki, biz artıq əməliyyatlardan danışdıq və biraz öncə də süjetimizdən müəyyən görüntüləri gördük. İstərdim ki, elə, aha, monitorda izləyək, əvvəlki və sonraki görüntüləri bizim dəyərli sənətçimizi də görürük. Bəlkə siz şərh eləyəsiniz. Bu əməliyyatlara gəldikdə, bariatrik cərrahi əməliyyatlara, hal-hazırda dünya təcrübəsində 8-9 növ bariatrik cərrahi əməliyyatı mövcuddur. Bugün ən çox istifadə olunan, ən çox tətbiq olunan cərrahi əməliyyat növü mədə kiçiltmə əməliyyatı, yəni el arasında belə adlanır. Əslində, mədənin boylanma boruvari rezeksiyası əməliyyatıdır. Bu yaxınlarda, ardısı 1-2 həftə bundan əvvəl Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində Beynəlxalq Bariatrik və Metabolik Cərrahlar Cəmiyyətinin konferansı keçirildi və orada da bu rəqəmlər bir daha özünü göstərdi ki, il ərzində icra olunan bariatrik əməliyyatlarda 50%-dən çoxu mədə kiçiltmə, yəni sliv qastrektomi əməliyyatının üzərinə düşür. Və bu rəqəmlər Amerika Birləşmiş Ştatlarında ardısı 300 mindən çox sayda icra olunur. Bu əməliyyatın üstünlüyü digər əməliyyatlardan müqayisədə nədən ibarətdir? Əvvəllər mədə kiçiltmə əməliyyatı böyük bir, daha iri həcmli əməliyyatın başlanğıc bir hissəsi kimi, yəni mədə əvvəl kiçildildikdən sonra bağırsaqlarda aparılan diversiya nəticəsində bu tamamlanırdı. Daha sonralar sadəcə mədəni kiçiltməklə əldə olunan nəticənin digər mürəkkəb əməliyyatlar aparıldıqda alınan nəticələrdən heç də geri qalmadığı və əksər hallarda isə daha üstün nəticə verdiyi sübuta yetirildiyindən sonra görə hal-hazırda ən geniş tətbiq olunan bariatrik cərrahi əməliyyat metodu kimi mədə kiçiltmə əməliyyatından geniş istifadə olunur. Bu əməliyyatlar bədən kütlə indeksi və ya qeyd elədiyim kimi 35-dən yuxarı olub yanaşı xəstəlikləri, şəkərli diabet, qaraciyər pillənməsi və hipertaniya, yəni təzyiq xəstəliyi olan şəxslərə icra oluna bilir. Bədən kütlə indeksi 40-dan yuxarı olan şəxslərə isə birmənalı şəkildə icra oluna bilər. Əməliyyatlar sözsüz ki, müasir dövrdə qapalı üsulla, yəni laparoskopik cərrahiyyənin köməyi ilə aparılır. Bədən dəri üzərində bir neçə ədəd kiçik kəsikdən alətlərin vasitəsilə bu əməliyyat 1 saat, saat yarım ərzində çox müvəqqətlə icra oluna bilir. Və ən əsası da xəstələrin əməliyyatdan 3 saat, 4 saat sonra artıq durub fəal hərəkət etməsi və onların belə deyək, normal yataq rejimində olmaması elə öz seçilir. Ertəsi gün xəstələr artıq yüngül durur, mayələr qəbul edə bilirlər və xəstəxana şəraitində artıq ikinci gündən başlayaraq xəstələrə qidalanmasına başlanılır və üçüncü gün xəstələr artıq evə yazılır, müəyyən təlimatlar verilərək. Bu əməliyyatın üstünlüyü, yəni qeyd elədiyim kimi, az travmatik olması, tez başa gəlməsi, maliyyə xərcinin az olması ilə fərqləndiyinə görə hal-hazırda geniş tətbiq olunan əməliyyatlardandır. Hətta indi ekranda da görürük əməliyyatın gedişatını. Bəli, gördüyünüz kimi bu əməliyyatlar çox kiçik dəliklərdən, dəridə aparılan kiçik dəliklərdən, kəsiklərdən qarın boşluğuna yeridilmiş alətlər vasitəsilə aparılır və dəri üzərində olan çapıqlar da demək olar ki, 1-2 aydan sonra nəzərə çarpmayacaq dərəcədə itmiş olur. Bu əməliyyatların üstünlüyü, mədə kiçiltmə əməliyyatının üstünlüyü nədən ibarətdir? Yəni, qeyd elədiyim kimi, ikinci tip, əgər gələcəkdə bu xəstələrdə hardasa 100 nəfərdə 20-sində yenidən çəki alma ehtimalı ola bilir. Hansı xəstələrdə ki, maddələ mübadiləsi yenidən pozulmağa başlayır. Bu xəstələrdə mədə kiçiltmə əməliyyatının digər qrup əməliyyatına, yəni sorulmanı azaldan əməliyyatlara keçirtmək olur. İlk mərhələdə xəstələrə digər əməliyyatlar, mədə şuntlanması və digər başqa duodenal sifiş əməliyyatları icra olunursa, ikinci mərhələdə, yəni xəstələrdə belə deyək, yenidən çəki alma başladıqda təkrar əməliyyat etmək üçün vasitə qalmır, yəni əməliyyat növü qalmır. Ancaq mədə kiçiltmə əməliyyatlarından sonra, əgər ehtiyac olarsa gələcəkdə, bu əməliyyatı digər əməliyyatlarla əvəz eləmək çox rahatlıq olur. Nə baş verir ki, həmin əməliyyat keçirtmiş pasiyentin həyatındakı yenidən təkrarən həmin əməliyyata üst tutur?
Yəni, bəlkə həkimin dediklərini riayət mi etmir? Çünki əməliyyat bitdi, uğurlar həkimin nəzarəti altındadır. Sonraki həyatları necə olmalıdır? Qidalanması necə olmalıdır? Sözsüz, bu əməliyyatların uğurluluq dərəcəsi, yəni nə ilə ölçülür? Sadəcə olaraq əməliyyat bitdi, xəstə artıq çəkilərin azad oldu, bununla bir yekunlaşmır. Bununla yanaşı, əgər xəstənin yanaşı olaraq ikinci tip şəkəri diabeti varsa, o aradan qalxır 95% hallarda. Qaraciyər yağlanması aradan qalxır, hipertoniya, yəni təzyiq xəstəliyi aradan qalxır. Dizlərə düşən ağırlıq nəticəsində oynaqlarda olan problemlər tədricən aradan qalxır. Yəni bununla bütün bunları müqayisədə götürdükdə bəli əməliyyatın uğurluq dərəcəsi təyin olunur. Və əgər xəstə əməliyyatdan sonra artıq çəkisinin 175-100% qədərini itirmiş olursa, bu çox uğurlu əməliyyat hesab olunur. 75-50% arasıdırsa, qənaətbəxş hesab olunur. 50-25% arasıdırsa, yaxşı, 25% itiribsə və yaxud heç itirməyibsə, bu əməliyyat uğursuz əməliyyat hesab olunur və təkrarlı əməliyyatlara ehtiyac olur. Qeyd elədiyim kimi, piyilənmə mürəkkəb patogenizə malik xroniki bir xəstəlik. Yəni, bütün xroniki xəstəliklərdə olduğu kimi piyilənmə kəskin bir xəstəlik deyil ki, ötüsəsinin daşıdır ya kəskin apensitdir. Əməliyyat olundu, bu problem bitdi. Bu, xroniki bir xəstəlik olduğuna görə, yəni, ümumiyyətlə, orqanizmdə maddələ mübadiləsinin pozulması ilə yaranır və beyində maddələ mübadiləsi hipotalamus tərəfindən tənzimləndiyinə görə, belə deyək, bir növ kodlaşmış bir məlumat yaranır. İnsan bir çəkiyə çatıbsa, orqanizm daim onu bərpa eləməyə, o çəkiyə çatmağa can atır. Bariatrik əməliyyatlar isə əməliyyatdan sonra sadəcə olaraq xəstələrin az yeyib çəki verməsi kimi başa düşülməməlidir. Burada iki mexanizm fəaliyyətə başlayır. Bir mexaniki mexanizm, belə deyək ki, mədə kiçildilir, xəstələrin qəbul elədiyi qidalar əvvəlkindən qat-qat az miqdarda olur. İştahı mı azalır, yoxsa sadəcə o mədə kiçildiyinə görə? Və ikinci mexanizm, hormonal mexanizm. Fəli, xəstələrin iştahı azalır, maddə mübadiləsi normallaşmağa başlayır. Bu nədən baş verir? Müəyyən olunub ki, artıq daha doğrusu, sübut olunub ki, mədə bağırsaq sistemində müxtəlif hormonlar ifraz olunur. Doğrudur. Və mədədə qrelin adlanan mədənin divi nahiyyəsində qrelin hormonu ifraz olunur ki, bu da iştahı artıran hormondur. Və biz əməliyyat zamanı mədənin haradasa 80% qədər kəsib çıxarıldığından və mədənin dibində qrelin hormonu ifraz olunur, böyük bir sahə də xaric edildiyindən əməliyyatdan sonra artıq iştahı nəzarət eləmək də çox rahatlaşır orqanizm üçün. Yəni, heç bir pəhriz az yeməklə iştahı söndürmür. Əksinə, az yeyir, ancaq xəstədə iştah hissi qalır. Və belə deyək ki, bir pəhriz saxlayan, bir piyilənməsi olan xəstə bir ay, iki ay pəhriz saxlayır. Hansısa bir ziyafətə gedir, bugün heç nə olmaz deyib, pəhrizin pozur. Yəni, özünü saxlayamayır. Kifayət qədər artıq qida qəbul eləyir. Yəni, istəsə qəbul eləyə bilər, eləmi? Söhbət əməliyyat olmamış xəstədə. Ancaq əməliyyat olunmuş xəstə əksinə, 2 tikə, 3 tikə qəbul elətdikdən sonra istəsə də yiyə bilmir. Həm istə yiyə mədənin həcmi ona imkan vermir, həm də doyma effekti tez alındığına görə xəstə özünü məmnun hiss eləyir. Yəni, doyunca yemiş kimi hiss eləyir və bu da tədricən maddələ mübadiləsinin normal səviyyə düşməsini təmin edir. Və bu proses haradasa il yarım davam edir. Belə deyək, biz çəkini aşağı saldıqca hər dəfə maddələ mübadiləsi onu yenidən bərpa eləməyə, artırmağa doğru çalışır. Əməliyyat zamanı isə biz bir növ bu maddələ mübadiləsinin sürətini azaltmış oluruq, yəni bu istiqamətdə artışını və normallaşmaya istiqamətləndirir. Və əgər il yarım ərzində xəstədə, bu pasientlərdə qidalanma vərdişləri normallaşırsa və onlar özlərini bu vərdişləri öyrədə bilirlərsə, artıq onlarda heç bir problem olmur. Əvvəlki vəziyyətə dönə bilərlərmi? Əvvəlki vəziyyətə dönmə ihtimalı demək olar ki, yoxdur, ancaq sadəcə olaraq 100 nəfər xəstədən 20-sində, yəni 20% hallarda yenidən çəki artımı qeyd oluna bilər. Və bu da, bunun səbəbi nədir o zaman? Bu da, bunun da səbəbi ondan ibarətdir ki, yəni bütün dünyada belədir, bizdə də bu hallarla rastlaşırıq. Yəni, xəstələr əməliyyat olunduqdan sonra işini bitmiş hesab edir və həkimlə bütün əlaqələr kəsilir. Əksinə, biz bu xəstələri evə yola salanda onlara xüsusi yaddaş kitabçası veririk. Hansı qidaları qəbul etməli, hansı şəkildə qidalanmalı, qidalanma rejimini, günün hansı vaxtları qidalanmalı. Əməliyyatdan sonra pasiyent dediklərini riayət etməsinə, yəni Allah qorusun, həyatına son qoyma bilərmi? Bəli, bu riskli bir məqamdır. Çox
yerində verilmiş sual oldu. Əgər həkimin dediklərinə əməl olunmazsa, xəstə həddindən artıq qida qəbul edərsə, qazlı içkilərdən istifadə edərsə, sözsüz ki, bu mədə əməliyyatlarından sonra, mədə kiçizmə əməliyyatlarından sonra ən çox rast gəlinə bilən ağırlaşma kimi mədədən sızma baş verə bilər. Və bu proses də gec müəyyən olunduqda xəstənin həyatını itirməsi ilə nəticələnə bilər. Bu baxımdan da biz xəstələri evə yazarkən onlara xüsusi yaddaş kitabçası veririk. Nə yeməli, hansı miqdarda yeməli, nə zaman yeməli və hansı qidalardan istifadə eləməli. Və bunlara əməl edirsə, bu xəstələrdə heç bir ağırlaşma, heç bir... Bəlkə, məsələn, ciddiliyinin fərqinə varmırlar deyə? Bu xəstələrlə sözsüz, bunlarla əməliyyatdan öncə hər bir xəstə ilə fərdi olaraq söhbət aparılır. Onların psixoloji durumu, onların yemək alışqanlığı, onların qidalanmaya qarşı münasibəti dəqiqləşdirilir. Əgər sözsüz, yəni əş göstərişlər arasında bu məqam xüsusi yer daşıyır ki, psixoloji, psixiatrik problemləri olan xəstələrə bariatrik cərrahi əməliyyatları icra olunması qadağandır. Zərərli vərdişləri olan, alkoqoldan, narkotik maddələrdən asılılığı olan şəxslərə bu əməliyyatlar yeməkdən asılı olan insanlar bəs? Bəli, yeməkdən asılı olan insanlara da əgər onda pəhrizlə, psixoterapevtin köməkliyi ilə əgər biz bunda bu alışqanlığı yaratmağa nail ola bilmirsə, həmin xəstələrə əməliyyat eləmək mənə də gəlir ki, düzgün olmur. Çünki onlar əməliyyatdan sonra da bir yolunu tapıb, bəlkə qida qəbul edib, əgər onu qaytarırlarsa, artıq duruş şəkildə yüksək kalorili qidalar kokteyllə düzəldib özlərinə qəbul edirlər və bununla da çəki yenidən artmağa başlayır. Bu baxımdan da biz xəstələrə yəni qeyd elədim ki, evə yola salanda onların 1 aydan, 3 aydan, 6, 9 aydan və 1 ildən sonra hökumən həkim müayinəsindən keçməyi, müəyyən müayinələri, qan təhlillərini eləməyi məsləhət verir və bunu ciddi nəzarətdə saxlayır. Mən dediyim kimi, bütün dünyada olduğu üçün bizdə də bu biraz problemlə qarşılaşır. Çünki xəstələr əməliyyatdan sonra işlərinin bitmiş olduğunu hesab edir və bu müayinələrə onları gətirmək çox çətin olur. Əlaqə saxladıqda da onlarda bir şübhə yaranır ki, yəqin məndə nəsə bir problem var ki, məni çağırırsınız. Yəni, öncədən bunlara başa salınır ki, siz mütəmadi olaraq müayinələrdən keçməli və normal, sağlam həyat tərzinə qayıtmaq istəyirsinizsə, verilən təlimatlara düzgün əməl eləməlisiniz. Çünki cərrahi əməliyyat sadəcə olaraq piylənmədən yaxa qutarmaq üçün bir açardır. Bu xəstələrə bu açar verilir və o xəstə o açarı düzgün istifadə edəcək, səhv istifadə edəcək. Artıq xəstənin məsuliyyət xəstənin üzərinə düşür, yəni cavabdehliyi onun üzərinə düşür və başa düşməli ki, sağlamlığı artıq öz əlindədir. Çox sağ olun üçün, doktor. İnanın ki, əsas bütün suallarım hələ də qaldı. Yetərincə vaxt mənə, belə deyək də, çox az gəldi. Amma bugünlük mən sizinlə vidalaşacağım. Həqiqətən də çox məmnun oldum sizi bugün proqramımızda görməyimə. Ümid varam ki, yenidən növbəti verilişlərimizə yenidən sizinlə görüşəcəyik. Biz isə qısa aradan sonra bərabərik.